Bu gün səhər saatlarından başlayaraq intensiv yağan yağışlar nəticəsində Bakı şəhərinin bəzi ərazilərinin su basmaya məruz qalması barədə Fövqəladə Hallar Nazirliyinin qaynar telefon xəttinə məlumatlar daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri dərhal zəruri və təxirə salınmaz tədbirlərin görülməsi üçün ərazilərə cəlb olunub. Görülmüş operativ tədbirlərin sayəsində paytaxtın Yasamal və Sabunçu rayonları üzrə su basmaya məruz qalmış ərazilərdən yağış sularının kənarlaşdırılması təmin olunub. Hazırda bəzi ünvanlarda yağıntıların törətdiyi fəsadların aradan qaldırılması istiqamətində işlər davam etdirilir.